Assalomu alaykum qayindoshlar, hozirgi vaqtingizga xayrli bo'lsin. Bugun bolalarga yolg'on so'zlashning ta'siri haqidagi bir tadqiqot maqolasi bilan tanishib chiqaylik. Bu tadqiqot Toronto universiteti, Kaliforniya universiteti va Singapur universitetidagi professorlarning tadqiqoti bo'lib, texnik bu yil, ya'ni 2020-yil 1-oyda e'lon qilingan yangi maqola ekan. Buningga har ayol bo'lib Cemi 379 kuramağı yetken yaş tetkikat obyekti bulup katnaşkan. Tetkikat obyektleri şahsi uçurunu təmirlegenden kiyin soralgan suallarga cevap bergen. Soralgan sual, kiçik vaxtınızda atanınız yalgan gap kılıp baqan mu? Həm onun qaytım sani köp mu? Tipik yalgancılıqlardan gibimni alamasan dukanğa taşlap koyup gitmen. Bugün pulum yok, nerselip berelmeymen. Qatarlıqlar görsülgen. Andın atansı yalğan sözləp baqqan balalarının çoğun bolğanın kiyinki yalğan etişinin qaytılmış dərəcəsini sorğan. Bu yerdik yalğancılıq üçkü bölünügen. Birincisi, faaliyet və hərkətke yalğancılıq qış. İkinci, başqalar üçün yalğancılıq qış. Üçüncü, yüz bərgən sözlərini köptürüp yalğancılıq qış. Bu yerdeki özgürgeç mahtarlar yaş, cins, aile kırımı, atalarının balalarına yalgan sözleşik ettim sani. Şu balalarının kuramağı yetkenden kiyin ata anılarına yalgan sözleşik ettim sani. Hizmet türü hem psikolog meseleler ekken. Bu tatkatta atalarının balalarına yalgan sözleşinin o balalarının kuramağı yetkenden kiyin ki hayatıya görsüzüğen terapi analiz kılınmağın. Tadqiqot natijasini tuvandikidek 6 nuqtaga yig'inchoqlashib bo'lgan. Birinchi, ota-onalarning bolalarga yolg'on so'zlashi, bolalarning qoramiga yetgandan keyingi yolg'on so'zlash qaytim soni va ularning psixik jihatdagi masalalar bilan o'ng-tanosiblik munosabati bo'lganligi ko'rsatilgan. Ba'zi ota-onalarning so'zi bilan qilmishi bir-biriga zid bo'lib qoladi. Ota-onalar Balalarga səmimiyyətinin buyumluğunu təkidləydi yo, özü balalarga yalğan sözləyirən işlər umum yüzlük məvcud. Atanlar yalğan sözləş arqılıq, balalarının qısqı müddətlik masılış işini qulağa gəltürmək üçün oldu. Məsələn, ata anısının gəbini alınmasa, saxşı tutub oladı. Gəbini alınmasa, dukanda taşlaq qoymən, təb qorxutuş. Pulu bar turup mu, onu ilip barğanğa pulum yok deyiş degendek. Balalar daim atanasının hareketini gözüdü. Şu arqılıq özünün hareketinin toğra ve yaki hatalıqını yekilüş mümkün. Atanlarının icmalı şiram kısılın qarğanda balalarga yalğan sözləş, onlarının yalğancılıq kılımışlarının köpeşini kəltip çıxırış mümkün. Gerçi bu yalğancılıq kısqı vaqtqa ünüm bərsimu, uzun mezgil oylağında əks təsir bulduğalığı görsülgen. Bundan başqa bronk tətqatlarda mı, çoğunlarının səmiyyəsiliği balalarının əxlaq kılmışlarına təsir görsülgalıqı. Yalğancılıq kılış bilən bəzi psikolog məsələlər. Məsələn, təşvişliniş, yalğızlıq digərlərinin münasibəti kikəliyi. Yəni, onlarının yalğancılıq kılığandan kiyin asanlıq, xicillik və günahkarlıq turğusu bulduğalıqı. Bu səlbi hissiyatlarının onlarda psixikilik özgürüşlərini kəltürüb çıxadığılığı görsülgən. İkinci, cinsi ayrımısın qarğanda tədqiqat obyektləri içirik ki, ərlərki psixik məsələlər ayarlardan yoxur bulan. Üçüncü, ayıl kırmi ballarının ata-analarına yalğaz sözləş qeytim sani və onlarının psixik məsələləri bilən tətür tünasılıq münasibəti bulan. Tördüncü, Balalar ata-analarının qayt-qayt yalğan sözləgənliyini hiss qılğanda özünün kişilik münasibətə bolğan işəncini yoxutışı. Nəticədə kəlgüsüdə işəncli yaxın münasibət qurışığa təsir yetişi mümkün deyə göstərgən. Şundaqla yana balalarının atansın yalğan sözləgənliyini gözləş arqılıq yalğan sözləşinin başqalarını hərəkətə maslaşdırış həm də qozğaşdığı ünümünü görə alaydığanlığını hiss qılğan. 5-ci, balalarının özünün yalğan gap qılışı bilən, onlardaki psixik məsələlər zəc bağlanışıq bolğan.
Балаларның ата-аналарга ялган гап кылыш кытым саны көп булган сыры, улардагы ички ва ташкы жаатки психиклык тосалгылар мо шунча көп көрүлгөн. 6. Ата-аналар балаларга ялган сөз айтып берген, балаларга самимиятсизликни кабул кылышкы болгон иш деп эс кылдырып коюш мүмкүнлүгү көрсөтүлгөн. Эң акыркы кылаш шуки, ата-аналарның балаларга кылган ялган гаплары балаларның кийинки турмушуга көплөгөн әкис тәсирин көрсөтүлө. Шуңа ялган гап кылышның орнуга башка усулны иштетиш керектиги тәвсия кылынган. Бүгүн мушинчилик болсун, аңлап берген кайрдашларыма рахмат. Яктырган болсоңуз, һәм берлеп койгайсыз. Аман болуңлар.